Bir məsələni hamımız bilirsiniz, eşitmişsiniz ki, qədim dövrlərdə karvanlar yola düşəndə, karvanlar yolu tanımadıqlarına görə bəzi adamları götürürlər ki, yolu onlara tanıttırsın. Onlar yol göstərənlər idi, bələd deyirdilər adlarına. Bu bələdlər karvanın yol göstərənləri idi. Onlar olmasaydı yolu tanıyan olmurdu və aparıb çatdıran birdi. Karvanlar tanış olmayan yollarla gedəndə yol tanıyan adamları götürürdülər, pul verirdilər, onlar onları mənzilə çatdırsın ki, buradan yol belə dönür, oradan elə dönür. Bilmir axı, yolu tanımır. Elm inkişaf elədi, yeni yollar salındı, miniklər dəyişdi, heyvanları yox, insanlar avtomobilə mindilər, dəyişdi vəziyyət. Yol göstərənlər də dəyişdi. Həmin o adamları yol nişanları əvəz elədi. Tablolar, buradan dönməlisən, filan şəhərə qədər, filan qədər qalıb, burada yol dönür, burada düzdür. Onlar hamısı nişanlar. Yol hərəkəti qaydalarında insan öyrənir ki, o nişanları tanısın, yol itirməsin. İndi proqramlar yaranıb, lap daha yaxşıdır. Qabaqdan sağa dön, oradan sola dön. Qarşıda radar var, filan şey var, hər şey deyir, polis var. Yolu tam sənə deyir, neçə dəqiqəyə çatacaqsan. Proqramlarda indi var. Bir nəfər adam olmaz ki, desin ki, bunlara ehtiyac yoxdur. Buna etiraz eləsin. Hamı deyir ki, əlbəttə bu olmalıdır. Bir dənə də yol var insanlar üçün, onun adı Allah yoldur. Ona da yol deyirlər. Sıratul müstəqimdir o. Doğru yol. Bu yolun ama bir fərqi var. Bu yolun bir fərqi var ki, sən çıxırsan buradan getməyə başqa şəhərə. Yol boyu yolda bəzi adamlar dayanıb ki, səni çaşdırsınlar, səhv işarələr göstərirlər sənə. Deyirlər, dön buradan. Düz yol buradadır. Sağdan soldan milyonlarla adam düzülüb, şeytan və şeytan sifət adamlar. Allah yolunun qənimi olan adamlar. Ki hamısı əl-ələ verib ki, bu düz yolundan qoymasın sən gedəsən. Bu yolun bir çətinliyi də budur. Trasda elə şey yoxdur ki, təsəvvür edin biz yola çıxaq. Yolun qırağında adamlar olsun ki, düşün, bu dön bu yana, dön bu yana aldatsın bizi. O düşün dön bu yana çaşbaş qalır. Yolda belə adamlar yoxdur şükür Allah'a. Amma Allah yolunun kənarı doludur belə adamlarla, belə həm insanlarla, həm də varlıqlarla, şeytan ona deyilir. Azdırıcı vasitələrlə səhv istiqamət göstərir. Bir adam Allah yolu getmək istəyir. Allah yolunun axırı aradı. Buradan çıxıram, gedirəm, məsələn, Gəncəyə. Yolumun axırı Gəncədir, Şamaxıdır, Yevlaxdır, haradır, məsələn. Bu Allah yolu ki, deyir, o yol məqsəd haradır Allaha tərəf. Ya eyyuhəl insan, ey insan, innəkə qadihun ilə rabbikə kədhən. Sən Rəbbivə doğru keşməkeşli yol gedirsən. İlə rabbikədir bu yol, Rəbbivə doğru. Fəmulaqi, bu yolun sonu Allahla görüşdür. Bu yola çıxan Allahla görüşə tərəf gedir. Və yüzlərlə, minlərlə, milyonlarla hətta aldadanlar var ki, cığırlar göstərir ki, dön, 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 aldadırlar sən. Doğru yol buradadır. Biri deyir, doğru yol oradadır. Hamısını da axırı izmdən qutarır. Marksizm var idi. Marksın adı ilə bağlıdır. Karl Marksın adı ilə. Deyirdi, yol sosializmdir. Bizi kommunizmə aparır. Leninin əlinə düşdü, o da biraz dəyişdirdi. Leninizm yarandı. Deyirdilər, düz yol budur. Çox qısa zamanda biz gedirik kommunizmə tərəf. Kommunizm nədir? Xüsusi mülkiyyət olmayacaq, hər şey ümumi olacaq. Fəhlə kəndli hakimiyyət olacaq. 70 il apardılar bizi. Bunu cavanlar bilmir, axsaqqallar görürəm başın. Yerləyir, təsdiq edir. Necə idi himnində söz? Partiya Lenina sila narodnaya, nas k tarjestvu kommunizmə vedet. Leninin partiyası, xalqın gücü bizi hara aparır? Kommunizmin təntənəsinə. Əməlli başlı 70 il getdi, gördü ki, yox, bu yolun axırında bir şey yox imiş. O yanda da kapitalizm inkişaf edirdi. Kapitalizm nədir? Bunun əksidir. Xüsusi mülkiyyəti uğurlu bir yol sayır. Kapitalı xüsusi uğurlu bir yol sayır. Adam Smith bu iqtisadi konsepsiyanın banisidir. Rəqabət əsasında qurulan iqtisadiyyatdan danışır və s. Mən məqsədim bu məktəbləri incələmək deyil. Bunlar da deyir ki, dünyada liberalizm hakim olacaq. Bunlar hələ deyirlər, amma yavaş-yavaş bunu da içdən çürüdüyü üzə çıxır. İçdən çürüdüyü ağıllı adamlara bəllidir. Gələcəyi hamı görür ki, bu çürüməyə başlayır. İnsan haqları, azadlıqları falan gəlib çıxıb ki, ümumiyyətlə insanın cinsiyyəti yoxdur. Sən kişi, sən qadın, nə bilim, istəsəm kişi olaraq, istəsəm qadın. Bu, valla, bu belədir. Burada biz gülür ya. Orada bunun əksini deyənlərə gülürlər ki, deyirlər, nə danışırsınız siz? Siz insan haqlarının qənimisiniz. İki dənə adamdır, evlənir. Deyir ki, bu birinci valideyn olacaq, bu ikinci valideyn.
İkisi de eyni cinsindendir. Gelir uşaq götürür. Deyir ki, bu ata yox, ana yox. A, hansı ata olsun? Deyir, bir var, birinci validin, ikinci validin. Bu bir təzahürüdür. Mən, və bunun əleyhinə çıxmaq da onu göstərir ki, oradakı sən insan haqlarının qənimisən. Sən vəhşisən. Sən mədəni insan deyilsən. Sən nə, bu qədər fitrətə zid bir şey insan haqqı kimi qəbul eləməlisən sən. Dönə-dönə, üzr istəyirəm, çox-çox üzr istəyirəm. Ayaq yoluna işarə qoymurlar artıq orada ki, bu kişi ya qadın. Deyir, nə kişi, nə qadın? İnsan var, insan və salam. Bütün bu yollar doğru yolun kənarındadır. Allah yolu müəyyən eləyib, adın qoyub Sıratül Müstəqim, doğru yol. İki dənə də yol göstərən qoyub bizim üçün. Bir Quran, bir də Əhl-i Beyt. Bu iki mənbə düşüb qabağa sənə yol göstərir. Çox incə bir yoldur. Necə olar ki, bu yolu yol göstərən olmadan gedəsən? Tükdən nazik bir yoldur. Əl-yəmin və şimal məzəllə və tariqul vusta hiyal cəddə. Əl-əl-əsələm buyur ki, sağ da, sol da azğınlıqdır. Orta yol düzdür, incə yoldur. Diqqətli olmalısan. Bu qədər incədir ki, bir nəfər sənə yol xəritəsi əlində olmalıdır, o Qurandır. Və bir də ki, bir nəfər düşüb getməlidir. Görsən, deyir, sırat əllədin, deyir, ihtina sırat əl-müstəqim. Elədir. Yalvarırıq Allaha hər gün ki, ilahi, bizi doğru yola yönəld. Yəni, bu çox incə məsələdir, azaram. Və doğru yol hansıdır? Dərhal, deyir, sırat əllədinə əmt əleyhim. Neymət verdiyin kəslərin yoluna. Yəni, məni o adamlar düşsün qabağa aparsın. Qeyril məqdub əleyhim vələzzalin, azğınların yoluna yox. Azğınlar da deyir, axı, mənim yolum düzdür. Onların dalca düşməyim. Quran yol göstərəndə, amma hədisdə var, danışmasa, danışdırmasa onu danışmaz. Quranı kim danışdırmalıdır məsum imam? Tədbiq eləməlidir. Quran topludur da, hansını Hasan tədbiq eləyək, hansı hökmü Hasan tədbiq olunmalıdır? Olur ya, bəzən qırmızı yanır, polis gəlir, sür, sür, sür. Polis qırmızı da axı, amma polis ayə deyil ki, indi keçmək lazımdır. Məsum kitabın yanında belədir, bir hökum bugün icra olunmalıdır, sabah başqa hökum. Məsum bunları dəqiqliyi ilə aparmalıdır səni. Gəldi İmam Sadiq ə.səlamın yanına ki, sizinlə görüşməyə gəlmişəm, həccə gedirəm. İmam Sadiq ə.səlam dedi ki, yaxşı yol, sağ salamat, borcun zadın yoxdur heç kəsə. Dedi ki, bir nəfərə borcun var, murciyədir. Murciyə yəni dinsiz. Bir dinsiz adama Allahın düşməninə borcun var. İmam dedi ki, borcu versin, həccə gedə biləcəksin, dedi, yox. Dedi ki, apar borcu ver və həccə getmə. Sən bir adamın pisliyini, dinsizliyini əlündə ələm eləyib, Allahın başını aldadanməzsin. O pis adamdır, kafirdir. Kafirdir, kafir deyil. Haqqıdır, qaytar, həcc lazım deyil, sən boynunda həcc yoxdur. Dəfələrlə demiş ki, cəmaat həccə gedir İmam Hüseyn Kərbəlaya. İmam burada göstərir ki, yol indi qırmızı da olsa keçmək lazımdır. İmam buna görə lazımdır. Adamlar niyə imamı qəbul eləmir? Çünki kitab qabağında olanda öz kefi uyğun seçirsən. Deyirsən, indi Qurandan filan şey götürüm ona, kefimi belə istəyir. İmam deyir, kefin yox, indi bu hökmün vaxtıdır, düşür dava imamla. İmam belə olur. İmam gətirir Quranın bir hökmünü, deyir ki, indi bunu icra eləmək lazımdır. Amma imam olmasa, Quran qabağında olsa, deyirsən ki, kefim hansını istəyir, baxım, ürəyimə yatır, mən buna əməl edirəm. İmam gəlir, buna mani olur. Deyir ki, yox, lazım olan budur. Cəmatın davası düşür imamla. Ona görə imamı qəbul eləmir. Yol göstərən Bəni Abbas deyil, Bəni Üməyyə deyil. Yol göstərən Əhl-i Beytdir. Əmin adam düşməlidir qabağa ki, qarantı olsun. Səni məqsədə çatdıracaq. Sözümü bitirirəm. Qədirxum günü idi. Peyğəmbər dedi. Məaşirən nas, ey insanlar. Ənə sıratullahul müstəqim, Peyğəmbər dedi. Mən Allahın doğru olan yoluyam. Allahın doğru yolu mənəm. Summə əliyyum min bə'di. Məndən sonra əlidir. Summə vələdi min sülbi. Sonra onun sülbündən olan mənim oğlum, yəni İmam Həsən. Sonra İmam Hüseyin. Yolu göstərməlidir, yolu tanıyan adam. Elə bir adamın dalıca düşməlisən ki, 100% bilirəm ki, yolu tanıyır və mən aldatmaz. Allah yolunu gedəndə bunların dalıca. Mütləq yoxsa sən tək başına yol tapa bilməzsən. Əlhəmdülillah Allah bizə bunu tanıttırıb. İmam Sadiq ə.səlam buyurur ki, əlinin vilayətində olmaq, əlinin imamətini qəbul eləmək mənə əlinin övladı olmaqdan daha sevimlidir. Mən həm əlinin övladıyam, həm də onun vilayəti. Deyir, övladı olmaqdan daha sevimli vilayətində olmaqdır. Çünki övladı olan əzaba gedə bilər, vilayətində olan yox.
İmam Baqir aleyhisselam, İmam Muhammed Baqir aleyhisselam ağlaya-ağlaya dua edir ki, ilahi qiyamət günü səninlə görüşəndə, məni məhşərə gətirəndə, əlinin vilayətində məhşərə gəlim. Əlinin imamətini qəbul eləyərək gəlim. Əli aleyhisselam Quranın təcəllasıdır, Peyğəmbər Quranın. Yəni Quranı canlı göstərir. Hədisdə var ki, Allah gözlə görünmür axı, gözlə görünmür. Allah istəyir ki, insanlar onu gözlə də hiss eləsin, Quran göndərib. Quranı oxuyanda Allahı müşahidə edirsən bu gözlə. Oxuyursan və Allahı müşahidə edirsən. Eyni zamanda məsum da belədir. Quranın ayələrini təcəllə elətdir, göstərir. Görüb onları Allah'a aşık olasan. Deyəsən ki, Əli belədirsə Allahı gör nə gözəldir. Peyğəmbər belədirsə gör Allahı nə gözəldir. Bir dənə hədis deyim, sırf məclisin nuranı olması üçün sözümü də bitirim. 300 dirhəm pulu var idi Peyğəmbərin, bir dəfə əlinə düşmüşdü. Verdi hamısın Əli aleyhissalama. Əli aleyhissalam getdi, gecənin bir yarısı idi. Getdi bir nəfər, üzr istəyirəm dönə dönə, yüngül əxlaqlı bir qadın çıxdı qabağına, 100 dirhəm verdi ona. Biraz getdi, bir dənə oğru çıxdı qabağına, 100 dirhəm ona verdi. Sonra da bir dənə fəqir çıxdı, 100 dirhəm də verdi, Əli boş gəldi evə. Mədinə kiçik şəhərdir, xəbər yayıldı ki, Əli pozğun qadına və oğruya pul paylayır. Söz danışmağa cəmaat hazırdır axı. Həzrət Peyğəmbərə dedi, sizin xəbəriniz olmadı, işin gizli tərəfi var. O pozğun qadın evə getdi, dedi ki, 100 dirhəm Allahın dostu pak pulundan mənə verib. Rəva deyil ki, mən bundan sonra yediyimə haram qatım, eşrət yerlərinə gedim. O dirilə tövbə elədi, islah oldu. Oğru dedi ki, oğurluq eləməkdənsə 100 dirhəmlə bir iş qurum, halal ruzu qazanım. Oğru elə qayıtdı, fəqir də ki, fəqirlikdən nicat tapdı. Allahın dostları, Allahın yolunu gedən imam olmağa layiq belə adamlardı. İnnəmə vəliyyukumullah və rəsulu, sizin vəliniz Allah və Peyğəmbərdir və demir kimdir? Deyir, vəlləzina amənulləzina yuqimunəssalah və yu'tunəzzəkə və hum rakiun. O kəslər ki, namaz qılır, zəkat verir və bir halda ki, rükü halındadırlar. Yəni, deyir, imam, yəni sizin üçün bu qədər aşıq olan sizə adamdır ki, dözmür ki, namaz qutarsın, rükü halında üzüyünü verir yoxsula. Yəni bu adama, bu qədər sizi sevən adam sizə imam ola bilər. Bu qədər sizi sevən adam. İmam Rıza aleyhisselam ona görə deyir ki, atamdan eşitdim Musa ibn Cəfərdən, o atası Cəfər ibn Muhammeddən, o atası Muhammed ibn Əlidən, o atası Əli ibn Hüseynindən, o qardaşı İmam Həsəndən, o atası Əli ibn Əbu Talibdən, o Peyğəmbərdən, o Cəbraildən, o Allahdan ki, Nişapur cəmatına deyir, 120 min cəmat, nə qədər adam. İmam Rıza keçir bir dəqiqə dayanır. Deyir, bunlardan eşitdim ki, Allah buyurur ki, kəlimətü la ilahə illallah hisni, la ilahə illallah kəlməsi mənim qalamdır. Və mən dəxilə hisni, əminəmin əzabı. Kim bu qalaya daxil olsa, əzabımdan amandadır. Deyir, getdi bir iki addım dəvə. İmam deyir, təzdən kəcavənin pərdəsini çəkdi. Dedi, bi şurutiha və ənəmin şurutiha. Amma bunun şərtləri var ki, biri də mənəm. Bir də mənəm. Yəni bu yol Allaha doğru gedən yol, yol göstərən istəyir. Gəlin bizim dalımızca düşün. Onu məmunun hakimiyyəti dövründə dedi. Dedi, yəni bunların dalıca getməyin. Bizim əhlibeyt imamlarının dalıca gedin. Və başqa hədisdə də buyurur ki, Allah buyurur, vilayətü Ali ibn Əbi Talib xisni. Əlinin vilayəti mənim qalamdır. Və mən dəxilə xisni, əminəmin əzabi. Kim bu qalaya daxil olsa, əzabımdan amandadır. Allaha çox şükür olsun ki, biz bunları tanımışıq, qəbul eləmişik. Allah bu yolda axıra qədər bizi sabit qədəm eləsin inşallah. Allahümmə inna nəsəlükə və nəd'uk bismikəl azimil əzəm, əl-əzzil əcəllil əkrəm. Və bil Hüseyni, ya Allah, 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 ya Allah.